oğlu Baygasım, niye böyle fikirlisin? Nece olmuyor maalesef. Hiç bilmiyorum nece kömeydi. Kime Aygasım? Ya 3 yıl bundan kabal em oğluyla em kızı evlendiler. Evlatlarında problem var. He Alisa. Birinci evlatlarında problem oldu. İndi de narahatdılar da korkurlar ki ikinci uşağda da bir problem olar. Bu həqiqətən təhlükəlidir. Bunun üçün peşəkar məsləhət almaq lazımdır. Necə idi Alisa? Qasım, nevroloq Günel Ümid sənə kömək edə bilər. Diqqətlə dinlə. Alisa sağ ol. Yenə də köməyimə sən çatdın. Günel doktor. Bəli Alisa. Qohumlar arasındakı nigah uşaqlarda hansı xəstəliklərə səbəb olur? Alisa, çox gözəl sualdır. Amma mən müayinəni tamamlayım, sonra səni ətraflı bu sualına cavablandıracağım. Hə, Alisa, indi sən sualına cavab verə bilərəm. Çox gözəl, aktual mövzuya toxundun, qohum nigahlar. İnan ki, illərdir, efirlərdən deyirik, bütün pasiyentlərə deyirik, amma heç bir effekti olmur. İnsanlar yenə də qohum nigahdan əl çəkmirdi ki, çəkmirdi və nəhayət, nə yaxşı ki, bu il möhtərəm prezidentimizin fərmanı ilə artıq qanun şəklində qohum nigahlara qadağa qoyuldu. Mən hansı xəstəliklərin daşıyıcısıyam, bilmirəm. Amma mən nə xəstəlikləri daşıyıramsa, mənim qohumlarım da eyni xəstəlikləri daşıyır. Bu iki daşıyıcı insan ailə qurarkən eyni daşıdıqları xəstəlikləri övladına ötürür və iki daşıyıcı olan gen uşaqda birləşərkən xəstəlik şəklində özünü göstərir. Ona görə də mümkün qədər insanlar qohumlarla nigah qurmamalıdır, nigaha girməməlidir və başqa qohum olmayan insanlarla biz ailə qurmalıyıq ki, bu xəstə genlərimiz digər genlərlə qarışsın. Xəstə genlərimizi əksinə eyni xəstə genlərlə görüşdürməyək ki, xəstəlik meydana çıxmasın. Alisa, sağ olsun ki, doktor elə gözəl məlumat verdi ki, mən də əmi qızı ilə əmi oğluna rahat başa sala biləcəm. Günel doktor. Bəli Alisa. Bu problemləri necə aradan qaldırmaq olar? Qohum nigahdan doğulmuş uşaqların ilk əvvəl hansı genetik xəstəliklə doğulduğunu aşkar eləmək lazımdır. Bunun üçün biz genetik analizlər verməliyik. Bu bizə həm genetik müalicədə çox əhəmiyyətli olacaq, həm də növbəti genetik xəstəlikli uşaqların doğulmağının qarşısını almaqda çox əhəmiyyətli olacaq. Necə? Birinci olaraq, bu xəstə uşaqlarda ola bilər ki, elə genetik xəstəlik çıxsın ki, birinci müəyyən qrup genetik xəstəliklərimiz var ki, onların genetik müalicəsi var. İkinci qrup genetik xəstəliklərimiz var ki, onların genetik müalicəsi yoxdur, amma patogenetik müalicəsi var. Yəni, ömür boyu dərman içir, amma onlar normal vəziyyətdə qalırlar. Normal uşaqlara qarışa bilirlər. Təəssüf ki, üçüncü qrupda genetik xəstəliklərimiz var ki, onların heç bir müalicəsi yoxdur. Növbəti uşağın xəstə doğulmasının qarşısını necə ala bilərik? Artıq birinci uşaqda genetik analiz vermişik və bilirik ki, bu uşağın hansı genetik xəstəliyi var. Valideynlərdə də yoxluyuruq bu genetik analizi və valideynlərdə həmin genetik xəstəlikləri onların hüceyrələrindən, genlərindən təmizləyirik və həmin valideynlər artıq ikinci uşaq dünyaya gətirəndə bu uşaqla sağlam olur. Alisa, gedin mən onlara deyim, Günel doktorun dedikləri gec olmamış, geçsinlər Günel doktorun yanına.